azad etmişdir. Musiqi inisiatorda Kaspi Liseyinin müəllim və şagird heyəti tərəfindən aprel döyüşlərinin il dönümünə həsr olunmuş Zəfərə Doğru adlı musiqili bədii gecə keçirildi. Tədbir şəhidləri anım sükutu ilə başladı. Daha sonra işğal altında olan bölgələrimizi təmsil edən Mən Vətənəm, Qaydacağam adlı musiqili kompozisiya nümayiş olundu. Azərbaycan xalqının qəhrəman keçmişindən bəhs edən Dədə Qorqud biz dinə qarşı deyilik, biz əsarətə qarşıyıq. Vətən sağ olsun deyib, göz yaşını silib bayrağa sarılan, qəhrəman oğul böyüdən analarımızdan bəhs edən Ana, mən şəhid oldum adlı kompozisiyalar Azərbaycan adlı rəqs alqışlarla qarşılandı. Dalğalan bayrağım adlı xorun ifası möhtəşəm sonluğa səbəb oldu. Kaspi Təsir şirkətinin təsisçisi Sona Vəliyeva bu tədbirlə uşaqların cəmiyyətə sanki milli yaddaş dərsi keçdiyini və bununla da həmin günləri bir daha xatırlatdığını deyir. Onlar bizim hamımıza cəmiyyətdə bir milli yaddaş dərsi bədii cəhətdən çatdırdılar və sübut etdilər ki, demək istədilər ki, şəhiddə heç zaman ölmür, vətən millət əbədidir, amma torpaq əbədidir. İnsan bir can borçludursa, onu vətən uğrunda verəndə o Tanrı yanında da böyük məqama yüksəlir və xalqı qarşısında da ən yüksək məqama şəhidlik zirvəsinə yüksəlir. Gün o gün olsun ki, bizim bütün torpaqlarımız qayıtsın və böyük bir belə bir böyük qələbəyə həsr olunmuş təntənəli bir məclisə bütün Azərbaycan ictimaiyyəti dəvət olsun. Sonda aprel döyüşlərinin qaziləri və şəhid ailələri səhnəyə dəvət olundu.